Əziz dostlar, hər vaxtınız xeyir olsun. 23 fevral 2024-cü il, havanın temperaturu 22 dərəcədir. Mən Alanya Oba rayonundayam və bugün sizə çox gözəl bir restoranı təqdim edəcəm. Bura Obanın mərkəzi hissəsidir və burada çox gözəl bir restoran var. Salt and Pepper adlanır, duz və biber. Yeni təmirdən çıxıb. Çox gözəl, böyük bir restorandır. Tam Obanın ən işlək küçəsidir bura. Qarşıda otel var. Yəni, bura çox hərəkətli yerdir və həftənin müəyyən günü, tam unutdum nə zaman, burada bazar da olur. Və burada Salt and Pepper restoran. Artıq 2008-ci ildən bu restoran fəaliyyət göstərir. Və bu yaxınlarda tam təmirdən çıxdı. Çox gözəl bir dizaynla, yeni quruluşla artıq müsafirləri, qonaqları gözləyir. Baxın, burada canlı musiqi olur axşamlar. Hər şey yeni təmir olunub, düzəldilib. Gözəl atmosfer yaradılıb. Əsasən bu restoranın müştəriləri Avropalılardır. Avropalılar buranı çox sevirlər. Mərhəbə, kolay gəlsin. Və əlbəttə ki, Avropa mətbəxi burada üstünlük təşkil edir. İtalyan, fransız mətbəxi. Menyu hələ tam hazır deyil, hazırlanır. Burada qəşəy bar hissədir. Barı göstərəm sizə. Və bu da restoranın sahibi bizim dostumuzdur, Ali abi. İnşallah xeyirli olsun. Gözəl bir yerdir, gözəl məkandır. Axşamlar bura çox maraqlı olur. Canlı musiqi, gözəl hava. Ali abi, hayırlı olsun, kolay gəlsin. Abi. Bax, Ali abi də gəldi, sözünün üstünə çıxdı. Mən də səninlə danışırdım ki, buranın sahibi Ali abidir, dostumuzdur, hayırlı olsun. Bir şey söylə, artıq düşdün kamera. Yox abi, 3 aylık tadilatdan sonra şu an hemen hazırız. Ağırlık İtalyan ve Fransız mutfağı. Əsasən İtalyan, Fransız mutfağı. Axşamlar canlı müzik də olur, Ali abi. Haftada 2 dəfə əziz tamaşaçılar canlı musiqi olur. Obanın tam hangi gün olur pazar? Pazartəsi. Bəli, baxın, burada pazartəsi bazar olan zaman bura hamı gəlir yeməyə. Çünki buranın yeməkləri çox gözəldir. Aşçılar da sizin çox iyi aşçılarınız var, bilirəm. Yeməkləri biz də yemişik burada. Ya, bu restoranı əslində çox təqdimata ehtiyac, hər kəs tanıyır buranı. Amma 1-2-3 aydır təmirə bağlı olduğuna görə yəni artıq açılıb. Bura gələ bilərsiniz və gözəl Avropa mətbəxini dada bilərsiniz. Bütün içkilər filan, hər şey var. Yüksək səviyyəli restorandır. Burada belə bir qapalı hissə də var. Burada belə rahat divanlar. 2 dənə masa qoyulub. Və belə sərin, gözəl, hər tərəfi açıq. Belə əziz dostlar, bununla da Alanya Oba məhəlləsində yerləşən Salt Pepper restoranından olan videomu sona yetirirəm. İnşallah növbəti videolarda görüşərik. Sağ olun, var olun.